koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Gəncədə küçə və prospektlərdə, habelə çox mənzilli binalarda dezinfeksiya işləri davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahın göstərişlərinə əsasən koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə müvafiq tədbirlər görülür. Bu tədbirlərdən biri də dezinfeksiya işlərinin aparılmasıdır. Bugün Heydər Əliyev prospekti boyunca Asan Xidmətin, Rabitə Bankın, 12 sayılı ərazi vergilər baş idarəsinin, Kəpəz rayon polis idarəsinin, Gəncə Beynəlxalq Xəstəxanasının, Şah İsmail Xətai prospektindəki Avroparkın və Bolmart supermarketin əraziləri, prospektlərdəki dayanacaqlar və piyada keçidləri, eləcə də səkilər dezinfeksiya edilib. Bugün suçiləyici maşınlarla Heydər Əliyev prospekti, Zülfü Hacıyev küçəsi və Üzeyir Hacıbəyev küçəsi dezinfeksiya olunub. Prospektlərin dezinfeksiya edilməsi işlərinə dəstək etdiyi üçün Gəncə şəhər baş polis idarəsinin və dövlət yol polisinin əməkdaşlarına təşəkkürlərimizi bildirdik.